Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bugün Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı dəstələri Biləsuvar rayonunun icra hakimiyyətinin binasında xüsusi əməliyyat keçirib. Əməliyyat karantin rejimi ilə əlaqədar əhaliyə yönəlmiş dövlət dəstəyinin və yardımların mənimsənilməsi ilə bağlı keçirilib. Bununla bağlı isə çoxsaylı və əsaslı şikayətlərin olduğu bildirilib. Əməliyyat zamanı icra başçısı Mahir Quliyev ilə yanaşı 1-ci müavin Xanlar Məmmədov, rayonun bələdiyyə sədri İlqar Abbasov, mərkəzi xəstəxananın baş həkimi Xoşbəxt Ağayeva, Kommunal Məsələləri Kombinatının direktoru Xalid Ağayeva, Məşğulluq Şöbəsinin rəisi Mübariz Mustafayev, Şəhər İcra nümayəndəsi Qabil Xan Mədov saxlanılıb. İcra hakimiyyətinin binasına isə giriş qadağan edilib. Qeyd edək ki, Mahir Quliyev 2011-ci ildə Biləsuvar rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilib. Hazırda dünya dövlətləri tərəfindən yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirləri davam edir. Həyata keçirilən tədbirlər çərçivəsində əksər dövlətlər öz sərhədlərində giriş-çıxışa müvəqqəti olaraq məhdudiyyətin tətbiqi barədə qərar verərək beynəlxalq uçuşları təxirə salıb. Elə məhz bu səbəbdən də Azərbaycanın dövlət sərhədində giriş-çıxışa tətbiq olunan məhdudiyyət mayın 31-nə də uzadılıb. Bu barədə məlumat isə Nazirlər Kabineti yanında operativ qərargahdan verilib. Məlumatda COVID-19 pandemiyası ilə bağlı dünyadakı vəziyyətin təhlil edildiyi və virusun ölkə ərazisində geniş yayılmasının qarşısının alınması məqsədi ilə yük daşımaları və charter reisləri istisna olmaqla Azərbaycan ərazisinə yerüstü və hava yolu ilə giriş-çıxışa tətbiq olunan məhdudiyyətin mayın 31-nə də uzadıldığı bildirilib. Bugün Sumqayıt Apellyasiya Məhkəməsində Kanal 13-ün əməkdaşı olan Natiq İspatovun barəsində Abşeron rayon məhkəməsinin qərarından vəkil Zibeydə Sadıqova tərəfindən verilmiş apellyasiya şikayətinə baxılıb. Natiq İspatovun olmadığı məhkəmə prosesində hakim apellyasiya şikayətini təmin etməyib. Qeyd edək ki, Natiq İspatov 9 aprel 2020-ci ildə Xırdalan qəsəbəsində peşə fəaliyyətini icra edərkən Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Natiq İspatovla bağlı İnzibati Xətalar Məcəlləsinin 211-ci epidemiya əleyhinə karantin qaydalarını pozma və 535-ci polisə müqavimət maddələri ilə protokol tərtib olunub. Abşeron rayon məhkəməsinin qərarı ilə 30 gün müddətində inzibati həbs cəzasına məruz qalıb. Xatırladaq ki, Natiq İspatov sırf peşə fəaliyyətini icra edərkən polis zorakılığına məruz qalaraq həbs olunub. Hökumətin işsizlik, yoxsulluq və inflyasiya ilə bağlı rəsmi statistikası həmişə şübhə doğururdu. Bu sözləri iqtisadçı ekspert Natiq Cəfərli alim həmkarı olan Quba Dibadoğlunun 190 manat alanlarla bağlı apardığı hesablamalardan danışarkən bildirib. Natiq Cəfərli sözü gedən siyahıda az sayda təkrarlanan rəqəmlərin olduğunu qeyd edib. Büdcədə maaş alan 915 min nəfərin arasında hərbiçilər də var. Hərbiçilər niyə ayrıca yazılıb? Onlar büdcədə maliyyələşən təşkilatlardır. 1,7 milyon kənd təsərrüfatında çalışan yazıb. Bunlar torpaq payı olanlardır. Sonradan isə qərar verildi ki, əkin yararlılığı olmayan torpaqları olan vətəndaşlar da 190 manatla bağlı müraciət edə bilər. Fərdi sahibkarlıq bölümündən bugünə kimi bütün vəyən alanlar hesablayıb. Problem odur ki, həmin adamların yarısı işlək vəziyyətdə deyil, yəni qapalı bölümlərdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, İqtisadiyyat Nazirliyi ilə birlikdə sonradan açıqlama verdi ki, qapalı bölümdən olanlar da müraciət edə bilər. Əslində, işsizlərlə bağlı Azərbaycan hökumətinin rəqəmləri vardı. Mart ayının 1-nə 90 min işsiz qeyd edilmişdi. Birdən-birə bir ayın içərisində 600 min yardımla bağlı qərar verildi. Buradan belə nəticə çıxır ki, hökumətin 90 min rəqəmi doğru deyil. Hökumətin işsizliklə, yoxsulluqla, inflyasiya ilə bağlı rəsmi statistikası həmişə şübhə doğururdu. Bu bir daha əyani şəkildə sübut etdi ki, rəsmi statistika kifayət qədər siyasiləşib. Rəsmi statistikanın siyasiləşməsi normal rəqəmlərə çıxış imkanlarını da məhdudlaşdırır və bu hökumətə də ciddi problem yaratdı. Hökumət özü də başa düşdü ki, rəsmi statistika normal olmasa, diaqnostikanın qoyulması, normal effektli addımların atılması çətinləşir. Rəsmi işsizliklə bağlı rəqəmlər siyasiləşir. Pandemiyanın xeyri o ola bilər ki, bundan sonra statistik rəqəmlərdə normal yanaşma olsun. 600 min vətəndaş uzun illərdir ki, işsiz idi.
Azərbaycan Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərpoçt daha 16 ölkəyə beynəlxalq poçt göndərişlərinin qəbulunu bərpa edib. Azərpoçtdan verilən məlumatda qurum tərəfindən yük avia şirkəti ilə danışıqlar davam etdirilərək beynəlxalq poçtlaşmaları barədə yeni razılığın da əldə olunduğu bildirilib. Hazırda isə poçt şöbələrində və şəbəkə xidmət mərkəzlərində Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Kanada, Rusiya, Singapur, Türkiyə, həmçinin əksər Asiya və Avropa ölkələrinə beynəlxalq poçt göndərişlərinin qəbulu həyata keçirilir. Koronavirusun dünyanın əksər ölkələrinin iqtisadiyyatına mənfi təsiri göstərməsinə baxmayaraq, koronavirusdan öz xeyrinə istifadə edən ölkələr də oldu. Belə ki, koronavirusla mübarizədə qalib gələn və iqtisadiyyatları aktivləşən Avstraliya, Yeni Zelandiya və Cənubi Koreyanın valyutalarının dəyərində artım müşahidə edilib. CNBC-nin hesabatında isə Avstraliya, Yeni Zelandiya və Cənubi Koreyanın COVID-19 pandemiyasına tab gətirməsi bu ölkələrə iqtisadiyyatlarını bərpa etməyə və bizneslərinə yenidən başlamalarına imkan verildiyi bildirilib. Bu ölkələrin iqtisadiyyatının bərpasında əsas ticarət tərəfdaşlarından biri olan Çinin məhdudiyyətləri aradan qaldırması da mühüm rol oynayıb. Qeyd edək ki, koronavirusa yoluxma halı Avstraliyada 6738 nəfər, Yeni Zelandiyada 1474 nəfər və Cənubi Koreyada 10761 nəfərdə müşahidə edilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.